Deməli, hazırda Azərbaycanda bələdiyyələr fəaliyyət göstərir. Bəs vahid bələdiyyə sisteminin fərqi hazırki formatdan nə ilə fərqlənir? Çox sağ olun sualınıza görə Rəhman müəllim. Əslində siz qaldırdığınız məsələ bugün gündəmdə olan məsələdir. Xüsusilə də bugün Milli Məclisdə dinlənilən bələdiyyələrin fəaliyyətinə inzibati nəzarəti həyata keçirən orqanın illik məruzəsinin baxılması və dinlənilməsi baş tutmuşdur. Yəqin bilirsiniz, Ədliyyə Nazirliyi müvafiq illik məruzəni təqdim edib və məruzənin müzakirəsi zamanı bir sıra məsələlər, o cümlədən böyük şəhər bələdiyyələrinin yaradılması, xüsusilə də Bakıda, Sumqayıtda, Gəncədə və s. şəhərlərdə yaradılması təklif olundu bəzi həmkarlarım tərəfindən. Amma əslində, bilirsiniz, bu vacib bir məsələdir. Amma ondan öncə biz hazırda bələdiyyələrimizin bugünkü statusu, bugünkü səlahiyyətləri, bugünkü cəmiyyətdə onların bugünkü olan rolu və nüfuzundan ilk növbədə fikirləşməliyik. Bundan sonra mən düşünürəm ki, biz keçməliyik onların belə deyək də, böyük formatda fəaliyyət göstərməsinə. Bu, dünyada qəbul olunmuş bir təcrübədir. Bunu etiraf etmək lazımdır. Bugünə qədər, bilirsiniz ki, 1999-cu ildə bələdiyyələr ilk dəfə yarananda sayları 2755 idi. Bugün müvafiq, bilirsiniz ki, 2 dəfə birləşmə prosesi gedib bələdiyyələrin və bugün onların sayı 1606-ya çatdırılıb. Amma buna baxmayaraq yenə də bu say çoxdur. Çünki xırda bələdiyyələr həddindən artıq çoxdur. Mən bir rəqəm də səsləndirim ki, 1606 bələdiyyədən xırda kənd bələdiyyələrin ümumi sayında xüsusi çəkisi 1397-dir. Bu da təxminən 87%-dir. İndi təsəvvür edirin ki, bələdiyyələrin 87%-ı kiçik, xırda, maliyyə baxımından zəif bələdiyyələrdir. Və təbii ki, burada nəinki şəhər bələdiyyələrin, ümumiyyətlə bütün ölkə üzrə bələdiyyələrin birləşməsinə çox böyük ehtiyac vardır. Bu da institusional, bunun üçün də institusional islahatlar aparılmalıdır. Və mən düşünürəm ki, ilk növbədə əgər biz istəyiriksə bələdiyyələr güclü olsunlar, ilk növbədə onların birləşmə prosesinə başlanılmalıdır. Onlar güclənməlidir. Çünki biri var ki, 3-4 xırda bələdiyyə fəaliyyət göstərsin. Biri də var ki, həmin əraziləri əhatə edən böyük bir iri bir bələdiyyə idarə eləsin. Burada həm onun belə deyək, torpağı, əmlakı, maliyyə vəsaiti daha böyük olur və daha çox belə deyək, işlər görə bilər, vətəndaşların sosial sifarişlərinin daha geniş şəkildə belə deyək, yerinə yetirilməsi üçün çox böyük imkanlar yarana bilər. Və dediyimiz kimi Bakı Böyük Şəhər Bələdiyyəsinin yaradılması da bu yəni fikri də irəli sürənlər oldu. Maraqlıdır. Dediyimiz kimi Sumqayıtda və Gəncədə iri bələdiyyələr yaradılandan sonra bu təcrübə özünü doğrultsa mı Bakı Böyük Şəhər Bələdiyyəsinin yaradılmasının biz şahidi olacaq yoxsa necə? Fidan xanım, ilk növbədə yenə də təkrarlayım. Onların birləşməsi hal-hazırda deyək ki, Sumqayıtda ya Gəncədə bələdiyyələr birləşdi. Amma bugünkü gündə bələdiyyələr birləşsə, səlahiyyətlərinə yenidən baxılmasa, yəni ki, statusuna yenidən baxılmasa, necə düşünürsünüz? Bunlar vahid bələdiyyə kimi fəaliyyət göstərə biləcəklər yəni. Bax, sual bundadır. İlk növbədə birləşmədən öncə onların səlahiyyəti dəqiqləşdirilməlidir. Çünki həm digər qurumlarla da yanaşı üst-üstə düşən səlahiyyətlər var. Eyni zamanda səlahiyyətlərin icrası zamanı bələdiyyələrin müəyyən problemləri üzə çıxır və o problemlərin həllində də bələdiyyələr böyük çətinliklər və əziyyətlər çəkirlər. İlk növbədə buna baxılmalı. Yenə deyirəm, pis fikir deyil. Nəzərə alsaq ki, məsələn, Bakı şəhərində 53 bələdiyyə fəaliyyət göstərir. Təbii ki, belə baxanda, vahid bələdiyyə baxanda, vahid bələdiyyələrlə müqayisədə balaca xırda bələdiyyələrdir. Vəsaitləri də o qədər çox deyil. Yerli vergi ödənişlərinin yığımı səviyyəsi də o qədər yüksək deyil. Amma onlar birləşsə, bəli, ola bilər. Yəni ki, güclənə bilər, müəyyən fayda da gətirə bilər. Amma bu, qısa müddətli bir effekt yaradacaq. İlk növbədə birləşməyə, əgər bələdiyyələr gedirsə, ilk növbədə onların institusional baxımından
təkmilləşdirilməsi çox zəruridir. Həm qanunvericilik baxımından, həm insanal inkişaf baxımından da onların səlahiyyəti genişlənməlidir, dəqiqləşdirilməlidir ki, sabahsı günü onlar yerli vergi və ödənişləri toplayanda, öz səlahiyyətlərini yerinə yetirəndə problemlərlə üzləşməsinlər və yerli büdcələrin belə deyək, vəsaitlərin daxil olmasında problemlərlə qarşılaşmasınlar. Bələdiyyələrdə fəaliyyət göstərən şəxslərlə bağlı da islahatlara ehtiyac var sizcə? Kadr islahatına? Kadr islahatı indi siz bilirsiniz ki, ümumiyyətlə, bələdiyyələr yerli özündəyətmə orqanlarıdır və bələdiyyə seçkiləri nəticəsində formalaşan qurumlardır, konstitusional qurumlardır və burada ilk növbədə əgər biz kadr islahatından danışırıqsa, bu daha çox bu seçicilərə aid olan sualdır. Çünki bələdiyyələri seçkilər seçirlər. O ki, qaldı bələdiyyə qulluqçuları ilə bağlı. Bəli, bələdiyyə qulluqçularının belə deyək, peşəkarlıq səviyyəsinə də müəyyən suallar var. Onunla da bağlı bir neçə il öncə bələdiyyə qulluğu haqqında qanuna biz dəyişikliklər etdik. Onun işə qəbul, bələdiyyə qulluqçularının işə qəbul qaydaları təkmilləşdirildi. Amma burada bir məsələ də var ki, hal-hazıra qədər bir problem mövcuddur ki, o da bələdiyyə aparatlarında ştat sayının strukturu ilə bağlı heç bir belə deyək, müddəa qanunvericilikdə öz əksini tapmayıb. Yəni ki, məsələn, biz yerli icra hakimiyyətlərini götürsək, orada yerli icra hakimiyyətləri haqqında əsasnamədə əlavələr var və orada nümunəvi struktur da müəyyən olunub. Yəni ki, yerli icra hakimiyyətinin əhatə etdiyi ərazinin əhalisinin sayından asılı olaraq struktur təsdiq olunur, ştat strukturu, ştat sayı. Amma bələdiyyələrdə bu məsələ yoxdur. Ona görə də bu bələdiyyələrdə tənzimlənmir və bələdiyyələr bələdiyyə qulluqçularının sayını özləri müəyyən edirlər. Amma mən düşünürəm ki, bu sahədə bələdiyyə qulluqçularının nümunəvi bələdiyyə aparatlarının nümunəvi strukturunun təsdiq edilməsi də çox vacib məsələlərdən biridir. Bu da bələdiyyələr tərəfindən göstərilən xidmətlərin səviyyəsinin artırılmasına da xidmət edə bilər.